Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xoş gördük sizləri. Həmişə olduğu kimi Brend Saat Ustasının kolleksiyasından yenə gözəl bir simpatisli, göyçək bir saatımız gəldi. Buyurun baxın. Ulysse Nardin orijinal Şviz İsveçrə brendi olan bax belə bir gözəl, təzə, yəni iki dəfə qola taxılmış. Təzə bir, deyərəm ki, təzə. Bax belə bir saatımız karobkanın içərisində. Bax bunun pasportu. Buyurun baxa bilərsiniz. İndi sizə saatın gözəlliyini göstərim. Çox orijinal, çox göyçək, çox simpatikli bir saatımız. Buyurun dəyərli izləyicilər. Baxın. Saatı da sizin yaxından sizə təqdim eləyim. Orijinal bir saatdır. Safir şüşədir. Paslanmaz detaldır. Orijinal Ulysse Nardinin orijinal mexanizmasıdır. Kodunu da deyə bilərəm sizə. 2892 2A. Brend bir saatımız dəyərli izləyicilər. Qolda qurulan samozavod. İdeal bir saatımız. Brend saatı ustasının kolleksiyasından satışa gəldi.